Könlümüz vətən, sözümüz vətən, fikrimiz vətən, zikrimiz vətən. Vətəndən sarı bizim işimiz, vətəndən sarı hər yer işimiz. Yolumuz da belə vətəndən keçir, vətəndə gəzir, vətəndə yiyir, vətəndə içir, vətəndə baxır, vətəndə görür, vətəndə sevir, vətəndə seçir. Vətəndən başqa heç nəyi görmür. Vətəndən başqa heç nəyi duymur. Vətəndən başqa heç nəyə uymur. Bu dörd divarda bir hava əsir. Bir hava burada hər şeyi kəsir, hər şeyi biçir. O bir havadır. Təkcə bir hava. Vətən havası, vətən havası. Vəfasızdır yarın sənin, yanıb dövmək külə bülbül. Vəfasızdır yarın sənin, yanıb dövmək külə bülbül. Hər aşıqın dövranı var, hər aşıqın məz gülə bülbül, gülə bülbül. Rahimin öz canan, öz canan var. O bənzəməz gülə bülbül, gülə bülbül. Ömrün şirin xoş çağında, çalımdan gəmli ötmə gül bağımda, gül bağımda. Ömrü şirin xoş çalımda, xoş çalımda. Gəmli ötmə gül bağımda, gül bağımda. Vəfasızın çorağımda yanıb dönmə külə bülbül. Vəfasızın sorağında yanıb dönmə külə bülbül. Hər aşiqin dövranı var, dələk dələk dələk. Dələk dələk.
Söz sözə, şeir şeirə, nəğmə nəğmənizə birləşən vətən. Vətənimin övladları, hər vaxtınız xeyir olsun deyirəm. Yenə vətən havasındayıq. Yenə vətənin havasındayıq. O hava ki, həmişə bizə lazımdır. O hava ki, bizim canımızda, qanımızdadır. Bəli, əzizlərim, bugün də gözəl musiqiçiləri, sənətkarlarımızı bura dəvət eləmişik. Həmişə olduğu kimi onların adlarını çəkmək istəyirəm. Gənc müğənnimiz Malik Həsənov. Malik, xoş gəlmişsən. Çox sağ olun, Nərimə xanım. Başınızda həmişə vətən havası olsun deyirəm. Çox sağ olun. Təşəkkür edirəm. Və Malik bəyi müşayiət eləyən musiqiçilərimizi tanıyırsınız. Amma yenə mən özümə borc bilirəm ki, onların adlarını sevə-sevə sizlərə deyim. Tarımızın, musiqi alətimizin gözəl ifaçısı Rövşən Qurbanov. Rövşən, xoş gəlmişsən. Və kaman musiqi alətinin ifaçısı Ceyhun Muradov. Ceyhun, xoş gəlmişsiniz. Çox xoşlu sizləri burada görmək. Malik, özünüzü necə hiss edirsiniz bizim bu proqramda? Çox, Həlimə xanım. Çox sağ olun, təşəkkür edirəm ki, bizi bugün çox gözəl verilişinizə, Güney Azərbaycan televiziyasına dəvət etmişsiniz. Və buradan biz Güney Azərbaycanlarımızı ümumiyyətlə bütün Azərbaycanlarımızı salamlayırıq. Salam olsun deyirik. Əlbəttə, gözəl bir musiqi ilə salamladınız. Yəqin ki, gözəl musiqilər hazırlamışsınız. Seçim də yəqin ki, həmişə olduğu kimi Rövşən bəy ilə bir yerdə olub. Bəli. Nə hazırlamışsınız bugünkü proqrama? İlk öncə mahurla başladıq. Mahur, İnşallah indi şurla davam edək. Şurla davam edək. Buyurun. Thank you.
Müjdə ey dil, yenə də gəldi bahar əyyamı. Müjdə ey dil, yenə də gəldi bahar əyyamı. Gətirir badi səvam, bülbül üçün peyqamı. Açılıb gönçəvi gül, ətri tutubdur çəməni. Açılıb gönçəvi gül, ətri tutubdur çəmənin. Vəcdə gəlmiş bu könül, yoxdur dəxi aramın. Bir əldə mən gül rəng, bir əldə gül tən. Bir əldə mən gül rəng, bir əldə gül tər. Matimə pud eyləyər görsə Ömər xəyamin. Qamətin xalxətin zikirlərin etdiksə, qamətin xalxətin zikirlərin etdiksə, günü gündən hacının yaxşılaşır hal. Aman, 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 dilbər könlüm harama. Çox sağ olun, çox var olasınız deyirəm. Bu təsnif sayılır da, yoxsa necə? Belə desə ya, Acıbal müəllimin. Acıbal müəllimin təsniflərinin. Çox sağ olun, çox gözəl bir sənətkarın. Deyərdim ki, musiqisinə müraciət eləmişsiniz. O, oxuduğunu bilirəm, ancaq özü də yazıb onu, yoxsa? Bəli, bəli, özünün qəzəlləri, təsnifləri. Gözəl gün üçün onu da adını andıq. Və anmaq hər zaman gözəldir böyük sənətkarları. Malik, təhsiliniz haqqında istərdim biraz məlumat verəsiniz. Hansı, haranı bitirmişsiniz? Həlimə xanım, çox sağ olun, gözəl sual verdiniz.
Mən təhsilimi Asəf Zeynallı adına musiqi məktəbində almışam. Asəf Zeynallı. Kimin dərsini almışsınız? Görkəmli sənətkarımız Məsum İbrahimov sinifimi. Məsum müəllimdən dərs almışsınız. Nə gözəl. Ancaq biraz da Səxavət müəllimin nəfəsi var sizdə. Yəni ki, ona da çox qulaq. Uşaqlıqdan çox qulaq asmışam. Çox təqlid eləmişəm. Hər zaman, inanırsınız, hər zaman bir müğənnini bura dəvət edəndə o böyük sənətkarların adını çəkmək nə xoşdur mənə, nə xoşdur bizə deyərdim. Mən istəyərdim bugünkü günümüz üçün gözəl bir şeir bölüşüm. Vətən, mən istəyərdim hər dəfə mən kamanla ifa eləyirəm, ancaq Rövşən, istəyərdim siz, ancaq mən özüm ifa eləyim, siz o tempi özünüz tutun. Anaların torpağı sulayan tərini sevdim. Anaların torpağı sulayan tərini sevdim. Göy qurşağı kimi əlvan yerini sevdim. Acını, şirini seçə bilmədim. Arazdan içə bilmədim. Körpüsündən keçə bilmədim. Dəli kimi vuruldum. Dəli kimi vuruldum. Dəli kürünü sevdim vətən. Burnu titriyən dovşanını, bənövşəni, yovşanını, qoruqda məliyən ceyranını, sümbülünü, reyhanını, bahar müjdəli qaran quşunu, anaların daşa dönəsən deyib heykəl arzulayan qarqışını, quruca daşını, torpağının hər qarışını, torpağının hər qarışını, evini, eşiyini, soba yanında xumarlanan pişiyini, qəfəsdəki şirini sevdim vətən. Gözəlindən, göyçəyindən birinə könül verdim. Birini sevdim vətən. Çiçəyini, gülünü sevdim vətən. Obanı, elini sevdim vətən. Düşməninə yan deyən, dostlarına can deyən, anam Azərbaycan deyən dilini sevdim vətən. Anam Azərbaycan deyən dilimi sevdim. Dilimi sevdim vətən. Nüsrət Kəsəmənlindəndir. Çox sevdiyim şeirlərdən biridir. Əlbəttə, biz Azərbaycanlıyıq. Hər zaman dilimizi sevmək və onu qorumaq bizim borcumuzdur. Nə yaxşı ki, belə gözəl şeirlər var, biz də sevə-sevə bunları oxuyub tamaşaçılarla bölüşürük, deyirəm. İndisə, əzizlərim, əlbəttə bu proqram bir musiqi üzərinə qurulmuşdu. Mən istəyərdim yenə sözü verək musiqiçilərimizə. Buyurun, Malik. Bağa düştüm bu kez.
yaşımda. Xəvət müəllim oxuyan musiqidir. Bu da bəstəkar mahnısıdır. Cəfər Cabbarlının. Görkəmli. Yox, şeir. Şeir də, musiqi də. Musiqi də Cəfər Cabbarlının. Nə gözəl. Şeirləri bilirəm, mən sevə-sevə də yəni onu oxumuşam. Daha hansı mahnısı var Cəfər Cabbarlından? Bayatifan üstündə onu deməz alım yar. Bir dənə onu elə belə. Musiqisi. Onu deməz alım yar. Qadan balan anım yar. Çox gözəl. Mən üçün çox maraqlıdır. Mən ümumiyyətlə eşitməmişəm. Cəfər Cabbarlının adını çəkmək lazımdır. Yəni, müğənnilər oxuyur. Çox idi. Yəni, demək lazım. Nə üçün o böyük bir yazıçıdır Cəfər Cabbarlının. Ancaq musiqi yazmağını çox adamlar bilmir. Özüm də demək olar ki, mən eşitməmişəm ki, onun adını sevə-sevə çəkmək lazımdır. Ona görə ki, çox böyük bir yazardır. Ancaq gözəl də musiqilər qoyub Azərbaycancın. Daha hansı musiqilər var? Mənim özümə də maraqlıdır. Ölçən bilirsinizmi? Bu ikisi mən bilirəm. Bəlkə də var, yəni bu xalqa çatandır bu. Çox gözəl. Yəni, mənim üçün də bir yeni bir şey oldu. Biz 10 yubiley gecəsində çalmışdıq elə bu ikisi. İki dənədir. Ha, çox olsun, yəqin də onu da hansısa bir halı yaşadığı zaman yazıb. Əlbəttə ki, bəstəkar deyil, yazıçıdır. Gözəl, bəli, çox gözəl yazıçıdır. Mənim özümə də bir yenilik oldu. Yəqin ki, tamaşaçılar üçün də bu yeni bir şeydir. Çox sağ ol ki... Çoxu bilirdi ki, Əfra Səhbədəlbəylindir. Təsnif. Musiqisi. Sözləri Cəfər Cabbarlının. Hansı? Azad bir quşdur mahnısı. Bəs, onu deyirəm, bəstəkar, bəstəkar, bəstəkar. Yox, mən belə bilirdim. Elə bilirsiniz. Amma
Ancaq elə deyil. Musiqisi də, sözləri də. Ay, nə gözəl, nə gözəl. Çox sağ ol ki, yəni bu şeyləri sizə dedin. Mənim özüm üçün də bu yenilik oldu, bilgi oldu. Çox sağ ol, əzizim, çoxlar ol deyirəm. Ümumiyyətlə, mənim üçün maraqlıdır, Malik. Yəni, tamaşaçılar üçün də bu maraqlı olar. Ən sevdiyin sənətkar və musiqi. İstəyərdim o barədə sənə danışasan. Allah. Sevə-sevə qulaq asdığın, yəni hər zaman onun səsi gələndə içində bir gözəllik, bir yaransın, bir hal yaransın, bir sevgi, eşq yaranan bir sənətkar varmı ona çox qulaq asırsan? Bir söz deyəm, Həlimə xanım, bütün sənətkarlarımız, gözəl sənətkarlarımız var, dahi sənətkarlarımız var. Bayaq dediyim kimi, yəni uşaqlıqdan təqlid elədiyim özümə, nətər deyim. Yolun seçdiyim rəhmətli Səxavət Məmmədov. Ən çox sevdiyim. Siz özünüzü elə bil ki, o səsdə tapırsınız. Eləmi? Belə deyərdim. Səsinizin tembrində də yaxınlıq var. Bir yəni, balaca ola bilsin ki, var. Siz özünüz, yəni bilirəm, hamımız Azərbaycanlıyıq. Bölgə olaraq, yəni səsinizə görə soruşuram. Kəlbəcər. Kəlbəcər. Amma Səxavət müəllim Qarabağlı idi. Avdaculaqlı. Ha, nə gözəl. Olsun, sevə-sevə. Ümumiyyətlə, bu verilişdə bir də mən nə xoşuma gəlir. İnanırsınız ki, bu böyük sənətkarların adlarını çəkmək nə qədər gözəldir. Yəni, hər bir proqramda, məsələn, oxunur. Musiqiçilərimiz gözəl bir musiqilərə müraciət edirlər, əzizlərim. Ancaq mən istərdim ki, o böyük sənətkarların adlarını biz çəkək, siz çəkin, yaşadaq onları. Onların adlarını, necə deyim, o qoyub getdiyi o bir yolu, izi yolu, davam elətdirmiş. Ümumiyyətlə, sənəti. Yaşatmaq lazımdır, adlarını çəkmək lazımdır. Ümumiyyətlə, həmçə deyirlər ki, ümumiyyətlə, sənət həqiqətən ölməzdir. Ona görə də biz onları yaşatmalıyıq. Çox sağ ol. Başqa istəyərdim, yəni, yenə sözü verək sizlərə. Nəyiniz var bugün? Canım sənə fəda olsun canım sənə oğrum oğrum baxan gözəl ay evimi xan gözəl gözlərindən gözlərimə gözlərindən gözlərimə oğrum oğrum baxan gözəl ay evimi xan gözəl oğrum oğrum baxan gözəl ay evimi xan gözəl İlahidən şux yaranıb, ilahidən şux yaranıb, tellər şanəsiz daranıb, tellər şanəsiz daranıb, günəş kimi şölə salıb, günəş kimi şölə salıb, şimşək kimi çaxan gözəl, ay evimi yıxan gözəl, şimşək kimi çaxan gözlər, ay evimi yıxan gözlər. Şimşək kimi çaxan gözlər, ay evimi yıxan gözlər. Sevgili canan vətəndir Arif olanın sevgili canan vətəndir Həm namusu, həm qeyrəti vicdan vətəndir Hər kəs vətənin sevməsə insan deyil əslan Hər kəs vətəni sevməsə insan deyil əslə, insan olan cismində həm can vətəndir, aman, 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 aman.
edərəm mən. Ölsəm vətən uğrunda buna fəxr edərəm mən. Könlüm nə zaman istəsə qurban vətəndir. Hər kəyən soruşaya Kəs soruşar, gəl mənim ünvanım sizdən Ol şəxsə deyil, mail ünvan vətəndir Əman, əman, bedad əman Əman, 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 əman Ey dayad, Sevənlər məskəni zəhmət hünər vətəni Sür sevənlər məskəni zəhmət hünər vətəni Sənə qoşdum nəğməmi, mənim Azərbaycanım Kərəfim, şöhrətim, şanım Əsirgəməz töhfəsin, min neyməti bəhrəsin Dost açar süfəsin, mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Mənim Azərbaycanım Şərəfim, şöhrətim, şanım Göyünüzdə qızıl günəş, köksünüzdə rahat nəfəs, çevrənizdə el, ailə, arxanızda dost olsun. Evlərinizdə birlik, süfrənizdə bərəkət, ocağınızda hərarət, əllərinizdə dostluq olsun. Dilinizdə məhəbbət, ürəyinizdə ümid, başınızda Başımızda vətən havası olsun.
Şirvan